Hər kəsə salam. Bugün İsmayıllıda yerləşən Lake Arena haqqında danışmaq istəyirəm. İsmayıllının Cülyan kəndində yerləşən bu gözəllik öz möhtəşəmliyi ilə məni heyran etdi. Gölün ətrafında kotej yerləşir və burada qalaraq gölün gözəlliyindən zövq ala bilərsiniz. Bundan əlavə, göldə qayıqla səyahət etmək də mümkündür. Qayığın qiyməti isə bir nəfər üçün 3 azeyin nəzərdə tutulmuşdur. Tam gölə qarşı yelləncək də quraşdırılıb və bura gələnlərə tövsiyə edirəm ki, mütləq bu yelləncəkdən istifadə eləyin. Bir nəfər üçün bir azeyin nəzərdə tutulmuşdur və verdiyi hiss möhtəşəmdir. O gözəlliyə qarşı yellənmək özü insanı sakitləşdirir. Gölün ətrafında besetkalar da var. Siz bu besetkalarda samovar çayının da ləzzətindən dada bilərsiniz. İstəyirəm gölü sizə biraz kənardan da göstərim ki, necə gözəl görsənir. Siz gölün ətrafında çadır qurub, hətta piknik də edə bilərsiniz. Bundan əlavə gecələr Lake Arena'da film seansları da olur. Yəni açıq havada filmə də baxa bilərsiniz. Lake Arena haqqında bu qədər. Gələn videoda görüşənədək.